Salam aleykum, əziz Sumqayıt və Sumqayıtda yaşayan insanlar. Sizlərlə bir şeylər bölüşmək istəyirəm. Sumqayıta və yaxın olan rayonlarımız, kəndlərimiz, Bakı əhli, kimin üçün Sumqayıt yaxındır, kimin üçün Bakı yaxındır və bizim daimi müştərilərimiz var ki, Sumqayıtdan çox müştərilərimiz var ki, deyirlər ki, Tural usta, niyə Sumqayıtda filial açmırsan? Biz Sumqayıta gəlirik. İstəyirik ki, Sumqayıtda gözəl bir dənə yeni bir servis açaq. Və əlbəttə ki, burada Sumqayıt cəmaatının, o zonaya yaxın olan insanların mənə fikirləri maraqlıdır. Əgər kommentariyalarda və videodan sonra olacaq insanların fikirləri, rəyləri, daha çox rəylər bölməsində rast gələrəmsə, açın, bizə daha yaxın olar, biz daha uyğun olar ora gəlmək. Olarsa Sumqayıtda yer açacağıq. Əlbəttə ki, sizlərin fikirlərinizdən sonra. Kommentlərdə yazın, Sumqayıtda yer açmaq, orada bir filial açıb sizin yanınıza gəlmək, şəxsən özüm orada oturacağam. O mənlikdir. Qalan şeylərdə sizlərə buraxıram, ora yaxın insanlara, Sumqayıt cəmaatına. Yaxın günlər ərzində inşallah ki, açılışımız olacaq.